Hamile pasientlərimdən ən çox eşitdiyim sual: "Doktor, detallı ultrasəs müayinəsində biz körpənin saçından tutmuş dırnağına qədər hər şeyi görəcəyik, elə deyilmi?" Xeyr, bu tam olaraq belə deyil. Ultrasəs müayinəsində biz hamiləliyin aparıldığı həftəyə uyğun olaraq körpənin inkişaf etmiş strukturlarını qiymətləndirə bilirik. Məsələn, 20-ci həftədə körpənin saçını görmürük. Çünki bu həftədə saç hələ tam formalaşmayıb. Amma 28-ci həftədə biz həmin saçları müşahidə edə bilirik. Dırnaqları isə ümumiyyətlə görmək mümkün deyil. Çünki ultrasəs müayinəsinin də özünə məxsus texniki limitləri var. Yəni, məqsədimiz hər şeyi görmək yox, görülməsi tibbi baxımdan vacib olanları düzgün və vaxtında qiymətləndirməkdir. Müayinə sonunda isə pasientlərimizi razı və məlumatlı şəkildə yola salmaq bizim üçün ən önəmlisidir. Şərhlərdə təcrübənizi paylaşın. Müayinədən razı qalmısınızmı, yoxsa gözləntiləriniz tam fərqli olub?